Fransanın İrəvandakı səfiri bildirib ki, Fransa və Rusiya prezidentlərinin telefon danışığı zamanı ATƏT-in Minsk qrupu çərçivəsində yenidən səy göstərmək barədə razılığa gəliblər. 30 illik fəaliyyəti dövründə heç bir müsbət irəliləyişə nail olmayan, işi ancaq Bakı-İrəvan arasında turistik səyahətlərdən ibarət qrup həmsədirlərinin indi hansı istiqamətdə səy göstərəcəyi sual yaradır. Fransa müharibə vaxtı və müharibədən sonra da ermənipərəst mövqeyini davam etdirir və deyərdim ki, daha da gücləndirib. Fransa prezidenti də bu mövqeydən əl çəkmək istəmir. Üstə gəldi, indi Fransa və Rusiya prezidentləri arasında danışıqda Fransa tərəfi belə bir xəbər yayıb. Güya ki, Fransa Qarabağla bağlı yeni təşəbbüslər hazırlamalıdır və bunda Rusiya da iştirak etməlidir. Bu nə təşəbbüslərdir, bu kimə qarşıdır, bu niyə hazırlanır, bu suallar açıq qalır. Çünki bizim yeni təşəbbüslərə, dırnaqarası təşəbbüslərə ehtiyacımız yoxdur. Biz məsələni böyük ölçüdə həll etmişik. 26 il Fransa Minsk qrupunun həmsədri idi. Bu məsələyə son qoydu mu? İrəliləyiş əldə etdi mi? İşğalçıya yerini göstərdi mi? Xeyr, bunların heç birini etmədi. İndi Azərbaycana təzyiq etməklə status məsələsini müzakirəsinə çıxarmaq istəyirlər. Bu da alınmayacaq, çünki bu bizim maraqlara cavab vermir. Ona görə bu yeni təşəbbüslər bizi heç də maraqlandırmır. Ümumiyyətlə, həmsədir institutu artıq səlahiyyətlərini itirib demək olar ki. Ola bilsin, yenə də səfərlər etsinlər, nəsə gəlsinlər desinlər, amma bunlar bizi artıq heç cür maraqlandırmır. Fransa sadəcə oyundan kənar vəziyyətdə qalıb. Azərbaycan müharibədə qələbəsi həzm edə bilmir. Türkiyənin bölgədə artan rolunu həzm edə bilmir. Ona görə də ermənipərəst mövqedən Azərbaycana təzyiq etməyə çalışır. Millət vəkili Asim Mollazadə də hesab edir ki, Azərbaycan öz gücünə BMT Təhlükəsizlik Şurasının qətnamələrini, Minsk qrupunun 30 il ərzində görə bilmədiyi ya da görmək istəmədiyi işini icra edib. Ərazi bütövlüyü bərpa olunub. Bu səbəbdən də ATƏT Minsk qrupunun öz fəaliyyətinə, bundan sonra regionda davamlı sülhün təmin edilməsinə yönəltməsi daha məqsədə uyğun olardı. Minsk qrupu hal-hazırda öz işlərini hansısa formada yenidən başlamaq istəyirsə, bu ilk növbədə üç tərəfli sazişin icrası ilə bağlı bu istiqamətdə müvafiq humanitar problemlərin həlli ilə bağlı, məsələn, yüz minlərlə Azərbaycan qaçqınının öz evlərinə qayıtmağı, minalarla bağlı xəritələrin Ermənistana tələb edib və mina təmizləmə işlərində Minsk qrupu üzvü olan ölkələr nəsə etmək istəyirlərsə, buna normal baxmaq olar. Sadəcə olaraq Fransanın mövqeyi hal-hazırda Fransada yaşayan çox agresiv, revanş barəsində, müharibə barəsində düşünən erməni diasporasının mövqeyini müdafiə edir və Fransanın Minsk qrupu həmsədri kimi tərəf olduğuna görə revanşistləri dəstəklədiyinə görə mən elə gəlir ki, bu ölkənin sülh məramlı hansısa missiyasında iştirakı mümkün deyil. Millət vəkilinin sözlərinə görə Azərbaycan sülhə, stabilliyə yönəlmiş istənilən fəaliyyətə müsbət yanaşır. Lakin müharibəni yenidən alovlandırmağa çalışan qüvvələr Minsk qrupu ya da beynəlxalq hüquqa əsaslanan digər yeni formatların tərkibində yer ala bilməz. Xüsusilə də Fransa. Sülhə xidmət edən ATƏT-in dəyərlərinə, beynəlxalq hüquq normalarına hörmətlə yanaşan qrup fəaliyyət göstərə bilər. Sadəcə olaraq Fransa beynəlxalq hüquq normalarını kobud sürətdə pozduğuna görə bu prosesdə mənə elə gəlir ki, iştirak etmək hüququnu itirib.